Salam, biz sizi de tamaşaçılarımızı da Gürcüstan-Rusya sərhədinin yaxınlığındakı Kobi yaşayış masivindən salamlayırıq. Bir neçə gündür ki, Gürcüstanda istər paytaxt Tbilisdə, istərsə Gürcüstanın bir çox ərazilərində olan şaxtalı və qarlı hava, çovğunlu hava demək olar ki, bir çox sahələrdə olduğu kimi nəqliyyatın hərəkətində də iflis vəziyyət yaratmışdır. Belə ki, artıq 3 gündür ki, Azərbaycan Gürcüstan sərhədindən başqa, yəni Azərbaycan-Gürcüstan sərhədi fəaliyyətdədir, yəni qırmızı körpü, ancaq istər Ermənistanla, istər Rusiya ilə mövcud olan sərhəd keçid məntəqəsi öz fəaliyyətini tamamilə dayandırmışdır. Ermənistanın yeganə istifadə etdiyi, deməli olar, keçid məntəqəsi 3 gündür ki, öz fəaliyyətini dayandırmışdır və demək olar ki, burada yük maşınlarının növbəsi Tbilisinin yaxınlığındakı Nataxtari adlanan ərazidən ta Kobaya qədər, yəni hardasa 100 kilometrlərlə ərazidə yük avtomobillərinin növbəsi yaranmışdır. Bu da sərhədlərin bağlı olmasından irəli gəlir. Bundan başqa demək istəyirəm ki, Ermənistan və Gürcüstan sərhədində, yəni istər Quguti keçid məntəqəsində, yəni soydaşlarımızın kompakt yaşadığı Dumanis rayonda, istərsə də Samsxi-Cavaxeti bölgəsində, yəni Axalkalaki və Ninoçimində keçid məntəqəsində quru sərhəddə də hərəkət iflis vəziyyətinə düşmüşdür və sərhəd tamamilə bağlanmışdır. Demək istəyirəm ki, bu günləri bizim burada aldığımız müsahibələrdən belə məlum oldu ki, müsahibələrimiz bizə dedilər ki, məhz bəli, doğrudan da ilin bu vaxtı, yəni qış vaxtında, qış fəslində onlar çox çətinlik çəkirlər və yollar demək olar ki, bu vaxtda əksər vaxtda işləmir və ona görə də onlar ən asan yolu Azərbaycan ərazisi vasitəsilə, yəni istər Rusiyaya, istər Orta Asiya ölkələrinə və digər ölkələrə getməyi daha çox məsləhət görürlər və yeri gəlmişkən demək istəyirəm ki, bu günləri maşınların, yəni yük maşınlarının əksəriyyəti bu gün yox, 3 gündür artıq demək olar ki, onlar məhz o yola üstünlük veriblər və bu ərazidən geri qayıdaraq Azərbaycan ərazisindən, yəni qırmızı körpü keçid məntəqəsindən birbaşa istədikləri məkana üz tutublar. Hələlik bizdən bu qədər, biz növbəti proqramlarımızda çalışacağıq ki, sizə bu barədə ətraflı məlumat verək.